Salam, 193 nömrəli tam orta məktəbin riyaziyyat və informatika müəllimi Hüseynzadə Günay. Bugünkü dərsimizin mövzusu miqyasdır. Miqyas anlayışı ilə siz aşağı siniflərdən tanış olmuşsunuz. Təsvirin miqyası, təsvirin ixtiyari iki nöqtəsi arasındakı məsafənin həqiqi obyekt üzərində həmin nöqtələrə uyğun iki nöqtə arasındakı məsafəyə nisbətidir. Miqyas vahiddən böyük və ya kiçik ola bilər. Əgər obyekt kifayət qədər böyükdürsə, onda onun şəklini kağız üzərinə çəkmək üçün ölçüləri kiçiltmək lazımdır. Bu zaman miqyas vahiddən kiçik olacaq. Əgər obyekt çox kiçikdirsə, onda onun ölçülərini böyütməklə planını təsvir etmək olar. Bu zaman miqyas vahiddən böyük olacaq. Təsviri böyütdükdə və ya kiçiltdikdə ona oxşar təsvir alınır. Gəlin bir nümunəyə baxaq. Bizə məktəb futbol meydançasının planını çəkmək lazımdır. Meydançanın həqiqi ölçülərində planı dəftərdə çəkə bilərikmi? Düşünürəm ki, hər biriniz xeyir cavabını verdiniz. Çünki meydançanın ölçüləri ilə dəftərin ölçüləri arasında fərq çox böyükdür. Bəs bu zaman planı necə çəkmək olar? Bu zaman biz meydançanın ölçülərini kiçildərək planını çəkə bilərik. Bunun üçün miqyasdan istifadə edəcəyik. Əgər miqyası 1 bölünsün 500 götürsək, meydançanın şəkildəki ölçüləri necə olar? Futbol meydançasının plandakı ölçüləri 4 cm və 9 cm olacaq. Bu üsulla istənilən təsvirin ölçülərini kiçiltməklə planını çəkmək olar. Bəs bizə plandakı ölçülər məlum olarsa, həqiqi ölçüləri necə təyin edə bilərikmi? Gəlin bir məsələ həll edək. Tutaq ki, sizə mənzilin planı və miqyas verilib. Plana əsasən siz mətbəx, yemək otağı və qonaq otağının həqiqi ölçülərini təyin etməlisiniz. Gəlin əvvəlcə yemək otağının həqiqi ölçülərini təyin edək. Yemək otağının plandakı ölçülərini yazaq. Mənzilin planı 1 cm bölünsün 3 metr miqyası ilə çəkildiyindən əvvəlcə ölçüləri santimetr ilə ifadə edək. 13 mm bərabərdir 1,3 cm. 17 mm bərabərdir 1,7 cm. Yemək otağının həqiqi ölçülərini tapmaq üçün tənasüb quraq. 1 cm bölünsün 3 metr bərabərdir 1,3 cm bölünsün x metr. X bərabərdir 3,9 metr. 1 cm bölünsün 3 metr bərabərdir 1,7 cm bölünsün y metr. Y bərabərdir 5,1 metr. Aldıq ki, yemək otağının həqiqi ölçüləri 3,9 metr və 5,1 metrdir. İndi isə mətbəxin həqiqi ölçülərini təyin edək. Bunun üçün mətbəxin plandakı ölçülərini yazaq. Plana əsasən mətbəxin uzunluğu 20 mm-dir. Mətbəxin enini təyin edək. Şəkildə qeyd edilən xətlər düzbucaqlının qarşı tərəfləri olduğundan bir-birinə bərabərdir. Deməli, düzbucaqlının eni 13 mm-dir. Ölçüləri santimetr ilə ifadə edək və həqiqi ölçüləri təyin edək. Yemək otağı ilə mətbəxin eni planda eyni olduğundan, həqiqi ölçülərdə də eni eyni uzunluqda olacaq. Ona görə də yalnız uzunluğun həqiqi ölçülərini təyin edək. 20 mm bərabərdir 2 cm. Tənasübü quraq. Deməli, mətbəxin həqiqi ölçüləri 3,9 metr və 6 metrdir. Eyni qayda ilə qonaq otağının həqiqi ölçülərini təyin edə bilərik. Qonaq otağının plandakı ölçülərini yazaq. Ölçüləri santimetr ilə ifadə edək. 22 mm bərabərdir 2,2 cm. 25 mm bərabərdir 2,5 cm. Tənasübü quraq. Alarıq ki, x bərabərdir 6,6 metr. Y bərabərdir 7,5 metr. Aldıq ki, qonaq otağının həqiqi ölçüləri 6,6 metr və 7,5 metrdir.
Miqyas anlayışına coğrafiya fənnində də tez-tez rast gəlinir. Xəritə üzərində iki şəhər arasındakı məsafəni ölçməklə, miqyasdan istifadə edərək həqiqi ölçüləri təyin edə bilərik. Gəlin, bir nümunəyə baxaq. Xəritə üzərində hər 2,5 cm məsafə 15 km uyğundur. Xəritədə iki şəhər arasındakı məsafə 23,2 cm olarsa, bu şəhərlər arasında məsafə həqiqətdə neçə kilometrdir? Bu məsələni iki üsulla həll etmək olar. Birinci üsul, tənasüb qurmaqla məsələni həll edək. 2,5 bölünsün 15 bərabərdir, 23,2 bölünsün x. Tənasübün məlum olmayan kənar həddini tapmaq üçün orta hədləri bir-birinə vurub, digər kənar həddə bölmək lazımdır. Bu xasiyyədən istifadə edərək belə yazmaq olar. X bərabərdir 15 vurulsun 23,2 bölünsün 2,5 bərabərdir 139,2 km. İkinci üsul. Miqyasdan istifadə etməklə məsələni həll edək. 2,5 cm bölünsün 15 km bərabərdir 1 bölünsün 600 min. Yəni, xəritə üzərində hər 1 cm 600 min santimetrə və ya 6 kilometrə uyğundur. 23,2 santimetr reallıqda 23,2 vurulsun 6 bərabərdir 139,2 kilometrdir. Deməli, iki şəhər arasındakı həqiqi məsafə 139,2 kilometrə bərabərdir. Beləliklə, bugünkü dərsimizdə miqyasdan istifadə edərək plandakı ölçüləri və həqiqi ölçüləri təyin etmək qaydalarını öyrəndiniz. Bugünkü dərsimiz bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.